kimdir. Bizim bir çox tamaşaçılarımız var ki, yeni abunə abunəçilərimiz var ki, bu vaxta bizə tez-tez suallar verirlər. Onun hepsindən sonra ümumiyyətlə ona qarşı olan maraq daha da artır. Bütün bunları nəzərə alaraq Xəldə xanım, bu gün sizi dəvət etdik ki, Əvəz bəy e. haqqında danışaq. Əvəz bəy siz uzun illərdir ki, e. çox yaxşı tanıyırsız, yaxından tanıyırsız. Ailəvi münasibətlər olubdur sizdə. E. Çox sizin necədir elə şəxsiyyətinizə çox dərin hörmətim var idi Əvəz bəyindən. Bilirəm ki, ona görə də sizinlə onun haqqında danışmaq qərarına gəldim. Ümumiyyətlə Əvəz Ənanlı kim idi? Çox... Azərbaycan üçün kim idi? Çox təşəkkür e. eləyirəm. Məlahət xan, buvərləyi siz məni dəvət eləmisiniz. Düz biraz buruq haldayam mən, çünki bu gün əvəzsiz ilk çöşküm mənim onun e, TV-sində. Amma dil aslanın erkəyi dişisi olmaz. Heç fərqi yelmir ki, bu günləri mən məlahəttən üzvəsiz oturmuşam. Çünki Məlahət iyid kadındır, amma O arxa planda elədikləri görünməyən xanımdır, amma əbəsin ən böyük dəstəkcisi hər zaman məlahət olubdur. Və mən sizə Əvəz haqqında danışmaq üçün Məlatəm, biraz gedək 90-cı illərə. Xədid xan, çox bəli. üzr istəyirəm. Bəlkə Əvəz bəy haqqında onun bioqrafiyası haqqında balaca bir məlumatımız var. Onu oxuyaq əlbətcə olar mı? Çünki siz söhbət eləyəcəksiz o illərdən tamaşaçılarımızın da, bəli. yəni bir məlumat kimi bildirək tamam, ki, buyur. o illərdə necə olubdu. Buyur. Deməli, Əvəz Zeynallı 1970-ci ildə Göyçay məhəlləsinin Ağbulaq kəndində anadan olub. Ailə 1988-ci ildə Ermənistanın digər Azərbaycanlılarla birlikdə deportasiyaya məruz qalıb. 88-90-cı illər ərzində Sovet ordusunun sıralarında hərbi xidmət keçib. 1991-ci ildə Ankara Universitetinin Hüquq Fakültəsinə daxil olub. 1999-cu ildə təhsili bitirdikdən sonra Azərbaycana qayıdaraq müxtəlif qəzetlərdə çalışıb. Türkiyədə olarkən Böyük Gələcək dərgisinin nəşrətdirib. 99-cu ildən etibarən Günaydın, PS, Millətin Səsi qəzetlərinin yazarı, vətəndaş həmrəyliyi qəzetinin baş redaktoru olub. 2002-ci ildə Xural qəzetini yaradıb və bu qəzetin baş redaktoru işləyib. 2011-ci ildə küllü miqdarda rüşvət alma, həd qorxu tətbiq olmaqla rüşvət alma və təkrar rüşvət alma, o cümlədən xeyli miqdarda görürsüz də, bu cür cə fəaliyyətlə məşğul olan adamlara necə hansı maddələrlə eyni, eyni, eyni ittihamlar irəli sürülərək azadlıqdan məhrum edilib. 2014-cü ildə Azərbaycan prezidenti İlham Əliyev evin əfsənə cəmi ilə azadlığa çıxıb. Deməli, mən bunu da əlavə eləmək istəyirəm ki, Avropa Məhkəməsinin qərarı ilə bəraət qazanıb də Əvəzbay və Azərbaycan hökuməti də o bəraəti, yəni təsdiqləyib. Müəyyən məbləğdə təzminat da ödənib Əvəzbayə. Və müstəqil tənqidçi və araşdırmaçı jurnalist Əvəzeynallı yenidən 10, -10 sentyabr 2022-ci ildə Binəqədirov məhkəməsi ədalətsiz qərarı ilə həbs edilib. Bundan əvvəl o baş prokurorluq istintaq idarəsi tərəfindən saxlanılıb, haqqında 8 ildən 12 ilədək müddətə azadlıqdan məhrum etmə ilə cəzanı nəzərdə tutan Cinayət Məcəlləsinin 311.3.3 məntəsi ilə yenidən haqqında ittiham elanı edildi. Siz indi tanıyırsınız əvəzi və bu ittihamları da görürsüz. Mən istəyirəm ki, ümumiyyətlə o barədə danışaq ki, sizin dediyiniz, sizin tanıdığınız əvəz heynalı, ümumiyyətlə bu cür ittihamlara layiqdimi? Mə? Mən He. istəyirəm o barədə danışaq. Ə, mən bir bacı haşə çıxım da Məlayid xanım neçə illərdən, nə vaxtdan Ankarada bir əvəzi tanıyırıq yaxından. Yəni mənim evimin evladı sayılır ə, Əvəz bəy. Eee Davud rəhmətli ilə çox yaxın idi həddindən artıq. Bir də görürsən ki, mən heç evdə olmurdum də, amma Əvəz gəlirdi bizə. Qəlib görürəm ki, Davudun Masa açıqdır, nəftartası masanın üstündə, yey-içməkləri yerində oturublar nəftartaqda oynayırlar. Yəni o qədər səmimi evimizin içi idi, yəni. Mənim ərkim şatırrı əvəzə. Əvəzinə elə ki, mənə o böyük bacısı kimi görürdü həmişə məni, həddindən artıq. Amma ıı, biz Azərbaycana dönəndən sonra, daha doğrusu mən Ankarada ikən hələ Azərbaycanın o 20 yanvar faciəsini dünyadan 30 ölkəsinə anlatan da bayrağımızı ilk dəfə Tandoğan meydanında üçrəngli bayrağımızı ucaldandılar. Bunlar tələbə idilər. Tələbə olaraq da uzardan məni seyri eləmiş. Hələ heç bilməmişəm ki, mən Davudun yoldaşıyam, orada yaşayıram, yoxsa yox. Yo, daha doğrusu hələ köçməmişəm. Ora necə gəlib çıxmışam? Onunsonra uşağımı tamamilə 90-cı dəmrəl mənim mənəvi qızı elan eləndən sonra 90-cı ildə və mənə yol xərcimi də ödədi. Digət çuluğu çocuğu eşinə aldı, gəl yerləş Ankara-ya. Sən mənim qızımsan. Və o günnə mən Dəmrəl soyismi daşımaya başladım. Və gəldim ailəmi də götürdüm, getdim. Ailəmməncə Ankara-ya gəldəndən sonra biz əvəzən Azərbaycan dərnəyində tanış olduq, yaxın oldu və mən onu evimizə dəvət elədim. O dəvət eləyən əvəz oldu bizim evimizin uşağı. Mən belə deyim də, oğlu yəni evladı. Bu cür xarici dövlətdə də qızım nə qədər Yaxşı yaşasan da istər istəməz özündən birini görəndə, bir Azərbaycanlı görəndə elə bir ki canı könlündən onu bağrına basırsan, sevirsən ki heç olmasa mənim məmləkätim, mən burada kimsə var da. Ondan sonra eee o hadisələrdən sonra elə bir e, şey olmayırdı, toplantı olmurdu qızım. Elə bir mitinq olmurdu ki, orada Əvəl Zeynalı və ya da Xalidə xanım iştirak edəməsinlər. Kəçən mən orada olduğum zamanlarda da əvəzin bir də nə böyük gələcəy jurnalı vardı. Mən sizə deyim ki, əvəl Zeynallı bu Azərbaycan millətinin danışan dilidir, duyan qulağıdır, görən gözüdür. Hələ tələbəliyindəninlərinin Tələbəli illərində Ankarada Böyük Gələcək də dərgisini çıxartırdı, jurnaldı. Bəzən çətinliyə düşürdü, maddi yönlə necə pul tapsın, necə o jurnalı çatsın. Günlərin bir günündə gördüm ki, yenə də çətinliyə düşüb də. Dədim, əvəz bir də nə gecə keşə jurnallım üçün. Bir necə gündür heç önə təşkil ilə giren ki, hansızsa bir mədəniyyət evlərinin birində gecənin bu günləri il dönümü. Bu gün sən biletlərdə işin olmasa mən təşkil edəcəyəm, lazımdır. Nəysə gecəyə çağırdıq, qeyd olunsun gecəyə bizim. Mən 550 nəfər millət vəkili var Böyük Millət Məclisində Türkiyədə. Əvəzdən o dəvətiyələri aldım, hər millət vəkilinə bir-biri ona dağıtdım dəvətnamə. Hərəsindən də 100 TL, 100 TL topladım pullarını. İstəyir gəlsinlər, istəyir gəlməsinlər. Bizim üçün lazımdır ki, Böyük Gələcəyə jurnal çıxsın da Ə topladım gəlim dedim Əvəz. Al, bu paralar sənə aiddir. Dəvətnamələri hamısının millət vəkilləri aldılar. Gəlsələr də, gəlməsələr də sağ olsunlar, amma sənin jurnalçı çatkinə. Onda çox sevindilər Əvəz. Hədnən dedi ki, Xalidə xanım, elə bir ki mənim arxamda böyük bir bacım dayanır və ya dayaq var, yə e, burada mənim arxamda. Siz nə qədərdir burdasınız, nədir? Hə o cür biz belənkinə ailəvi yaxın olduq Əvəz ilə. Ondan sonra Biz Azərbaycan'a dönəndən sonra gördüm ki, Əvəzin sorağını eşitdim bir neçə müddətdən axı Xural qəzeti çıxardır Əvəz. Dönüb Türkiyədən. O o vaxtda kimi bilmirdim də dönüb. Ha, ondan sonra ki o Xurala gəldim, o ki də Münçində onların yeri vardı. Sən özün çox yaxşı bilirsən də oranı və garajda çıxardıdı o qəzetini. Yəni Əvəz elə-belə o göydən deyim dövlətin tərəfindən dəstəklənən, böyüdülən belə bir jurnalist olmuyor. O çox süni şəkildə böyüyür. Heç vaq. O, o öz zəhmətinin yeyilən evlad olur. Bəli. Bəli. Və mənim də ona olan məhəbbətim qızım bundan doğur. Əvəz əvəzin arxasında əvəz var. Yəni onun arxasında heç kəs yoxdur. Ay bu günləri dövlət qədər ona maddi yardım göstərsin, ovisi bir adam ona e, sponsorluğu eləsin. Belə şeylər yox idi əvəzlər. Düzə-düz, əyri-əyri idi. Həmişə bu xalqın haqqsəsini duyurubdu. Həmişə gördüyünü danışıbdu. Həmişə eşitdiyini danışıbdu. Yəni eşitdiyini görəndən sonra danışmağa başlayırdı əvəz. İndi bu günləri onu bucürə Xəyanət kəsinə içəri salmaq bu xalqın səsinə susdurmaq deməkdir. Yəni Azərbaycan xalqının bir tək səsi vardı Azərbaycanda. O da Xural televiziyasıdır. Əvəz Seynalı. Baxın, mənə bir dənə misal göstərin ki, bu gün Əvəz qədər dünya tarixini bilən, Türkiyə tarixini bilən, Azərbaycan tarixini bilən Yəni nə qədər mütəhəllilidir, bütün dünya ədəbiyyatını əzbərdən bilən bir. Çoxsa ensiklopedik yaddaşı var. Bəli, yaşı da Bəli. yaddaşı var. Yəni bunları heç bir jurnalist mənimlə bəcəyə bilməz ki, mən Əvəz Zeynallo ola bilərəm. İmkanı yoxdur. Yəni Əvəz Zeynallo ilə biz İdeyəm ki, eşirə baxırıq biz sosial şəbəkələrə, a əvəz çıxdı, çıxdı. Daha başqa yerə çöyürmürəm mən qızım. Ancaq əvəz Zeynalaya baxıram, bütün həqiqətləri ondan öyrənirəm və başqasına da etibarım qalmır. Deyəm bə uşağ əvəz üzün danışdı da, mən niyə başqasına baxmalıyam? İndi ona görə də mən burdan bu günləri hörmətli e, mehriban xanıma üzvü tuturam. Burdan deyirəm, mehriban xanım çox xeyirxah qadındır. Yəni Mehriban xanım da bu xalqın elə taxtəsidir. Bu xalqın görən gözüdür, duyan qulağıdır. Onun elədigi, bacardığı təmənnasız xidmətləri görməmək üçün qızım kör olmaq lazımdır. Onun üçün də Mehriban xanım məni düzgün başa düşsün. Sizdən çox artıq dərəcədə, son dərəcədə xahiş eləyirəm. Bu günləri istəyirsiniz ki, sizin elədiklərinizi olduğu kimi bu millətə çatdıran Yegelmə səs Əvəzin səsidir. Xural qəzeti, televiziyasında. Ona görə sizdən xahiş edirəm. Sizin kişi qardaşınız olsun Əvəzeynallı. Əvəzeynalın heç bir günahı yoxdur. Onu şərtlədilər bilə bilək ki sizə yardımçı ya olmasın. Çünki o həm sizə, həm İlham Əliyevə hər zaman həqiqətləri danışırdı. Yəni sizə kömək olurdu. Sizin görmədiklərinizi də o görürdü, danışırdı ki, Ağayev Zeynəloğlu günləri bunu danışdı. Ya düz danışır. Çünki Ağayevdə yalan yoxdur. Onun üçün sizdən çox son dərəcə xahiş eləyirəm. Xahiş edirəm. Ağayev Zeynəloğlunu ən tez bir zamanda çıxardı dışarıya qalmasın. Onun səsi yerə də öz TV-sindən gəlsin, xuraldan gəlsin. Mən xurala tez-tez gəlim, deyim Əbəs, çüş eləmək istəyirəm. Sənin xuralında